Bildiğiniz kimi ölkəmizdə artıq qış mövsümü başlayır və avtomobilləri qışa hazırlamaq lazımdır. Düzdür, indiyə kimi bu digər ustaların təbliğ etdiyi kimi yalnız payrovka ancaq yaz qabağı və yaxud da ki yay qabağı olduğunu təbliğ edirdilər. Hazırda isə biz onu deyirik ki, siz avtomobilinizi payrovka və qorumaq istəyirsinizsə, bunu qış qabağı mütləq eləmək lazımdır. Gördüyünüz kapotun sol tərəfi payrovka və keramik olunub. Sağ tərəfi isə dediyim kimi gündəlik sürülən avtomobil olduğu üçün heç bir şey vurmamışıq. Yəni gündəlik qulluq olunmayan avtomobilin kapotudur. Biz bunun üzərinə çirkab suyu tökəcəyik. Yəni bildiyiniz çirkab suyu dediniz, yəni çirkli su tökəcəyik. Və orada bu hissədə və bu hissələrdə bunun qalıcılıq keyfiyyətini görəcəksiniz ki, hansında qalır, hansında qalmır. Videoda gördüyünüz kimi hər iki tərəfə eyni qaydada çirkli su tökdük. Sol tərəfdə demək olar nə qurulamağa, nə baş yumağa ehtiyac olmasa da, sağ tərəfdə həmin çirk, həmin palçıq üzərində tam olaraq qalır. Bunun üçün də siz avtomobilinizi qorumaq istəyirsinizsə, qış qabağı, qış sezonundan qabaq, onu payrovka və keramika ilə qışa hazırlamaq lazımdır.